vəsiyyətnamə olmadığı təqdirdə valideynlərdən qalmış əmlak övladlar arasında necə bölünür? Azərbaycan Respublikasının mülki məcəlləsinə əsasən vərəsəlik qanun üzrə və vəsiyyət üzrə həyata keçirilir. Qanun üzrə vərəsəlik o zaman qüvvəyə minir ki, miras qoyan şəxs vəsiyyətnamə qoymasın və yaxud da vəsiyyətnamə qoysa da həmin vəsiyyətnamə qismən və ya tamamilə etibarsız sayılsın. Qanun üzrə vərəsəlik 5 növbəlidir. Vərəsəlik açıldıqda qanun üzrə vərəsələr bərabər paylı olmaqla qadın, arvad, uşaqlar və ölən şəxsin valideynləri birinci növbə vərəsələr hesab olunurlar. Həmçinin şəxsin ölümündən sonra doğulan uşaqlar da birinci növbə vərəsələr sırasına daxil edilirlər. Nikahdan kənar doğulmuş uşaqlara gəldikdə isə ananın ölümündən sonra onlar həmişə vərəsə olurlar. Atanın ölümündən sonra isə yalnız atalıq qanvericiliklə müəyyən edilmiş qaydada təsdiq edildiyi halda onlar birinci növbə vərəsələr sırasına aid edilirlər. Övladlığa götürülən uşaqlar da övladlığa götürənin doğma uşaqları ilə birlikdə vərəsələr sırasına daxildirlər. Nikahdan kənar doğulmuş uşaqlarda atalıq qanvericiliklə müəyyən edilmiş qaydada müəyyən edilməlidir. Bu hal əgər baş verməzsə, nikahdan kənar doğulmuş uşaqlar ölən şəxsin birinci növbə vərəsələr sırasına daxil edilmirlər. Vətəndaşın əmlakı hansı hallarda müsadirə oluna bilər? Əmlakın müsadirəsi cəzası hazırda Azərbaycan Respublikası Cinayət Məcəlləsindən çıxarılmışdır. Əmlak müsadirəsi cəzası cəza olaraq ləğv edildikdən sonra Cinayət Məcəlləsinə xüsusi müsadirə anlayışı cinayət hüquqi xarakterli tədbir kimi daxil edilmişdir. Cinayət Məcəlləsində xüsusi müsadirənin obyekti olan 4 növ əmlak göstərilmişdir. Birinci, şəxsin cinayət törədərkən istifadə etdiyi alət və vasitələr müsadirə olunur. Sonra bu əmlaka aiddir cinayət yolu ilə əldə edilmiş əmlak və həm də bu əmlak hesabına əldə edilmiş gəlirlər. Tutaq ki, şəxs cinayət yolu ilə əldə edilmiş əmlak hesabına müəyyən bir qazanc əldə edir. Bu halda həmin qazanc da müsadirə olunur. Və yaxud şəxs cinayət yolu ilə əldə edilmiş əmlakı satıb, onun əvəzində başqa bir əşya alıbsa, onda həmin əşya da müsadirə olunur. Və əgər hər hansı bir qeyri-qanuni yolla fəaliyyət göstərən təşkilata maliyyə və digər vəsaitlər göndərilirsə, həmin vəsaitlər də müsadirə olunur.